Hüseynov, xəbərlər. Ötən dövr ərzində əmək müqavilələrinin imzalanmasında müsbət dinamika müşahidə edilib. Bakıda çoxmənzilli yaşayış binalarının tikintisi ilə məşğul olan hüquqi və fiziki şəxslər tərəfindən 33 min müqavilə imzalanıb. Tikinti sahəsində əmək münasibətləri mövzusunda keçirilən təqdimatda bu barədə məlumat verilib. Əgər ötən il bir tikinti şirkətində orta hesabla 30 işçi əmək müqaviləsi ilə çalışırdısa, hazırda bu rəqəm 48-ə yaxınlaşır. Artıq tikinti şirkətləri aktiv şəkildə əmək müqavilələri bağlayır. Əmək münasibətlərinin monitorinqi mərkəzi tərəfindən qeyri-rəsmi əmək münasibətlərinin qarşısını alınması məqsədi ilə 2017-ci ilin sentyabr ayından bu günə kimi tikilməkdə olan çoxmənzilli yaşayış binalarında 43 səyyar monitorinq keçirilib. 1641 işçi monitorinqdən keçib. Monitorinqlərdən sonra 20561 əmək müqaviləsi bağlanıb. Dövlət Agentliyinin mərkəzi fəaliyyətə başladığı dövrdə elektron bildiriş sistemində sırf Bakı şəhərində tikilməkdə olan çoxmənzilli yaşayış binalarının sahibkarları tərəfindən 9000 aktiv müqavilə var idisə sistemdə, hal-hazırda bu rəqəm 33000-dən çoxdur artıq. Bir saylı Asan Kommunal Mərkəzində də sırf sahibkarlar və işçilər üçün mərkəzdə açmışıq. Xidmət pəncərəsi istənilən vaxt yaxınlaşıb sual verə bilərlər. Tikinti sahəsində əmək münasibətləri mövzusunda keçirilən təqdimatda Dövlət Agentliyinin Əmək Münasibətlərinin Monitorinqi Mərkəzi Şöbəsinin müdiri Fariz Cəfərov qeyd etdi ki, mərkəzin yaradılmasında məqsəd Bakıda tikilməkdə olan çoxmənzilli yaşayış binalarında əmək münasibətlərinin tənzimlənməsidir. Artıq bu günən etibarən yeni M-Center AS saytı istifadəyə verilib. Saytda bütün qanunvericilik aktları və sənədlər, eləcə də hazırda paytaxtda tikilməkdə olan binalarla əlaqədar məlumatlar öz əksini tapacaq. Səidə Şəfiyeva, Fərhad Quliyev.